Qarabağ klubu UEFA Avropa Liqasının qrup mərhələsində növbəti oyununu keçirib. Köhlənatlar doğma meydanında Bayer Leverkusen kollektivi ilə üz-üzə gəlib. Tofiq Bəhramov adına Respublika stadionunda keçirilən oyunun taleyini bir gol həll edib. Qarabağ gərgin mübarizə şəraitində keçən maçın yalnız əlavə vaxtında gol buraxıb. İngiltərəli baş hakim Craig Paulsonun təyin etdiyi penaltini Victor Boniface dəqiq yerinə yetirib. Qarabağ Bayer 0-1. Bu qələbə sayəsində xallarının sayını 12-yə çatdıran Bayer növbəti mərhələyə vəsiqəni rəsmiləşdirib. Qarabağ isə 6 xalla ikinci pillədə qərarlaşıb. Qeyd edək ki, Avropa Liqasındakı yeganə təmsilçimiz Qarabağ yer aldığı H qrupunda növbəti matçını Norveçdə yerli Moldeyə qarşı keçirəcək. Bayer Leverkusen isə səfərdə Hekkeni sınağa çəkəcək.